Aprilin 5-də prezident İlham Əliyev və xanımı Mehrəbəni Əliyeva Bakıda keçirilən Hyattev 2013, 12-ci Azərbaycan beynəlxalq turizm və səyahətçilər və Horix Caucasus 2013, 7-ci beynəlxalq mehmanxanalar, restoran və supermarketlər üçün avadanlıq və ləvazimatlar sərğisi ilə tanış olublar. Əhverişli coğrafi mövqeyi, zəngin iqlimi, flora və faunası, qədim tarixi və mədəniyyəti olan Azərbaycan son illər sürətli iqtisadi və sosial inkişafı ilə dünyanın cəlbedici ölkələrindən birinə çevrilib. Turizm sahəsinə göstərilən yüksək dövlət qayğısı Bakı ilə yanaşı regionlarda müasir turizm infrastrukturunun yaradılması ölkəmizə turist axınını ildən ilə artırır. Son illər Azərbaycanın turizm potensialını nümayiş etdirmək məqsədi ilə keçirilən bir sıra mühüm tədbirlər bu sahəyə marağı daha da artırır. Bu baxımdan Bakıda hər il ənənəvi keçirilən Beynəlxalq Turizm və Səyahətler Sərğisi və 7-ci Qafqaz Beynəlxalq Məhmanxanalar, Restoran və Supermarketlər üçün Avadanlıq və Ləvazimatlar Sərgisinin xüsusi rolu var. Azərbaycan və mülkiyyətdə Cənubi Qafqaz regionunun turizm sənayesinin ən böyük ixtisaslaşdırılmış tədbiri İATF 2013 təsis edildiyi gündən etibarən maraqla qarşılanıb və böyük nüfuz qazanıb. Məsələn, buna görə də sərgi iştirakçılarının sayı ilbəil il artır. Sərgidə bir sıra avia xətlər və avia agentliklər isə həm milli qrupların tərkibində, həm də ayrıca stendlərdə təmsil olunurlar. Sərgidə Türkiyənin, Çinin, Qazaxstanın, Sloveniyanın, Yunanıstanın və digər ölkələrin avia şirkətləri ayrıca stendlərlə iştirak edirlər. Mədəniyyət və Turizm Naziri Əbilfəz Qarayev prezident Eləməliyevə məlumat verdi ki, Azərbaycanda istirahət bölümündə respublikamızın regionlarının iqlim xüsusiyyətləri, təbiət ehtiyatları və çoxmillətli mədəniyyətimiz təqdim olunur. Sərgidə şəhər və rayonların ən məşhur kurort zonaları, mehmanxana və pansiyonatları da nümayiş etdirilir. Bu il sərgidə iştirak edən ölkələrin sayı 2012-ci ilədəkinə nisbətən 40% artaraq 35-ə çatdı. Həmin ölkələri 60-dan çox istiqaməti təqdim edən 250-dən çox şirkət və təşkilat təmsil edir. Sərgidə bir çox ölkələrin milli stendlərinin fəal iştiraki artıq ənənəyə çevrilib. Bu il sərgidə rekord sayda 20 stend öz milli ekspozisiyası ilə iştirak edir. Onların arasında sərginin daimi iştirakçıları olan Türkiyə, Rusiya, Gürcüstan, Bolqarıstan, Kipr, Çexiya, Birləşmiş Ərəb Əmirlikləri, Sloveniya və Misrin milli qrupları var. Fransa, Sloveniya, Macaristan, İndoneziya, İran, Çernogoriya, Marakeş, Ukraynanın Qırım Muxtar Respublikası, Tayland və Tunisin milli qrupları bu il ilk dəfə sərgiə qatılıblar. Prezident İlham Əliyev Kənin taniş şirkətinin stendi ilə tanış olub, bildirilib ki, şirkət artıq 6 ildir ki, Azərbaycan da uğurla fəaliyyət göstərir. Keyfiyyətli məhsulları ilə seçilən şirkət Azərbaycandakı mehmanxanaların 70%-ni öz məhsulları ilə təmin edir. Almaniyanın Vanze şirkəti ilk dəfədir ki, bu sərgidə iştirak edir. Şirkətin fəaliyyətinin əsas istiqaməti otel, istirahət və supermarketlər kompleksləri üçün avadanlıq hazırlamaqdır. Şirkət bu sahədə dünyada aparıcı qurumlardan hesab edilir və onun məhsulları yüksək keyfiyyəti ilə seçilir. Dövlət başçısı İsveçrənin Frank şirkətinin stendi ilə də tanış oldu. Qeyd edildi ki, şirkət artıq 8 ildir ki, Azərbaycan bazarında yerini tutur. Franke şirkəti ölkədə fəaliyyət göstərən ictimai obyektlər üçün müxtəlif təyinatlı avadanlıqlar hazırlayır. Şirkətin məhsulları İsveçrə ilə yanaşı İtaliya, Almaniya və Avstriya da istehsal olunur. Almaniyanın Möbel Dörfer şirkəti isə yataq dəstlərinin istehsalı üzrə dünyada aparıcı şirkətlərdən biridir. 1920-ci ildən fəaliyyət göstərən şirkət dünyanın müxtəlif ölkələrində otel və mehmanxana komplekslərini yataq dəstləri ilə təmin edir. Şirkətin məhsulları yüksək keyfiyyət və rahatlıqla seçilir. Sərgiə qatılanlar arasında Avstriyanın Kenney Design şirkəti də var. Bu şirkət isə işıq dizaynı və dekorativ işıqlandırma sahəsində Dünyada böyük nüfuza malikdir. Bildirilib ki, şirkət işıqlandırma dizaynı sahəsində böyük layihələr reallaşdırır. Prezident Eləməliyeva AF Hotel, akvapark, ailəvi istirahət kompleksində yaradılan şərait barədə də məlumat verildi. Bildirildi ki, Xəzər dənizi sahilində yerləşən AF Hotel akvapark təkçi Azərbaycan da deyil, bütövlükdə Cənubi Qafqazda analoqu olmayan ailəvi istirahət mərkəzidir. İndoneziya stend ilə tanış olan prezident Elməliyevə bu ölkənin turizm imkanları barədə məlumat verildi. Qeyd edildi ki, İndoneziya artıq 2-ci dəfədir ki, bu sərgidə məmnunluqla iştirak edir. Dövlət başçısı və xanımı Birləşmiş Ərəb Əmirliyinin stendində də oldular. Burada Əmirləyin xüsusən də Dubayın turizm imkanları barədə məlumat verilərək bildirildi ki, Bakıdan Dubaya birbaşa avia reysin olması qarşılıqlı turizm axınının təmin etməyə imkan yaradır. Qeyd edək ki, Türkiyə sərgidə geniş şəkildə iştirak edir. Türkiyəni təmsil edən şirkətlərin müxtəlif stendlərində Türkiyənin turizm marşrutları, yaradılan infrastruktur barədə geniş məlumatlar əksini tapıb. Bildirildi ki, son illərdə Türkiyədən Azərbaycanə gələn turistlərin sayında artım qeydə alınıb. Türkiyənin turizm şirkətlərinin nümayəndələri Azərbaycanda keçirilən bu beynəlxalq sərgiyə böyük önəm verirlər. Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva Bolqarıstan, Sloveniya və Çernoqoriya stendləri ilə də tanış oldular. Sərgi aprelin 6-sınadək davam edəcək. Sərgilərlə tanış olan Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva sərgilərin işinə uğurlar arzuladılar.